Fine. Adınız kim? Behruz Bey. Behruz Bey, neçə yaşdasınız? 11. Behruz Bey, kaç məktəbdə okuyursunuz? Kurupski 3-cü məktəb. Sizə oku mərkəziniz yaxdımı? Aha. Nə olar yaxdı? Data keys oku mərkəzinə robot yetişləri, taza konstruktorla, yəni kofe breklərəm zor ekən. Şu vaxta sizin çik robotlarınız ötdəyiz? Şu vaxta Scorpion'dan robotlarınız ötdik, yəni Tracker'dan, yəni rəsmi buldozerlərimiz ötdik, yəni bir gün annen oyun ötdik. Yamandaşlarınız bilən dostlaşdınız mı? Aha. Dostlarınız adına tip bərələsin? Aha. Uluğbek, Ken, Ken, Şahırbek. Hop. Şu robotlarını camadaşlarınız bilən yasadınız mı? Ya bir gün bitti özüyüz mü? Yok, şu üçümüz komanda bol yasadı. Yahuz Bey, eğer süper kahraman bu kadarınızda nişetken bu aradayız? Süper kahraman bu anda mı? Kinalada mesela kara bir idlak o adamla. Məhşin dəkkəm olaraq. Bir xoş bir kitab olqanızı kim bulacaqsınız? Mən şu proqram iç bulacaq mən. Gələcəkdəki arzularınız, niyyətləriniz var mı? Var. Şu, mən proqram iç çəlikdən şu biznes ətib özümünə çəkmək. Hop, ilayım. Arzularınızı erişkisiz. Atanayızı tiləkləriniz bulsa? Aa. O kez buladın. Atanayım, uzak ömür uzak ömür yaşayıp sağ salamet ömürlü. Hop, ilayın. Tileklerinizi erişkisiz. Sizlere rahmet. Hoşçakalın.